Alman riyaziyyatçısı var, məşhur Gauss. Onun haqqında bir toxdan oxumuşdum. Keçən həftə Orxan Pamukun Hürriyyət qəzetində bir yazı çıxdı, o əhvalatı təzədən xatırladım oradan. Deyir, Gauss hələ şagird olanda, məktəbdə 7-8 yaşı olanda, məktəbdə sinifdə nəsə bir nadincilik edib sinif olaraq hamısı uşaqlar və müəllim gəlib bunların hamısına bir cəza verib. Cəza da bundan ibarətdir ki, 1-dən 100-ə qədər olan ədədlərin cəmini toplamaq və başqa uşaqlar hamısı üst-üstə rəqəmləri alt-alt yazıb başlayıb toplamağa. 1 üstə 2, 3, 2 üstə 3, 6, 6 üstə 4, 10 və s. Amma Gauss bu rəqəmləri toplamaq üçün necə eləyim deyim fikirləşəndə və yaradıcı məsələ bir həll yolu tapır. Deyir ki, 100-ün üstə 1 gələndə 101 eləyir. 2-in üstə 99 o da 101, 3-ün üstə 98 o da 101 və 1-dən 100-ə qolan olan ədədlər, yəni şeyində bir 50 cəmi bu cütlük var. 50-ni də 101-ə vurub 5050 cavabını alıb və müəllim də bu cəza kimi verdiyi bu tapşırığın nə qədər gözəl və sürətli əlbəttə ki, 50-nə görə Gaussu çox təbrik edir və buna da riyaziyyatda çox maraqlı kiçibadı bir uşağın kəşf etdiyi Gauss teoremi adlandırılır. İndi burada eyni şey Orxan Pamukun o məqaləsindən oxuyub xatırlayanda qəribdir ki, mənim yadıma Mirzə Əkbər Sabirin yazdığı ilk şeir düşdü. Amma Mirzə Əkbər yazdığı, Sabirin yazdığı şeir çox gənc, uşaq yaşlarında yazdığı bir şeirdir. Şeir belədir. Ədəbiyyat dərsliklər tez-tez dəyişir, amma mən oxuduğum vaxtda məktəb proqramında da bu vardı bu şeir. Amma yaddaşı məlumatmış, popnamədə bu şey yoxdur. Deyir ki, oruç tutdum Ramazanda, iki gözüm qaldı qazanda, mollam da döyür yazır yazanda. Və mənə elə gəlir ki, bu iki Gaussun və Mirzə Əkbər Sabirin əməllərinə verilən qiymət əslində həm də Alman cəmiyyəti ilə bir Azərbaycan cəmiyyətinin fərqini müəyyəndir. Yəni, o mənada müəyyən edir ki, Alman cəmiyyətində yeni ideyalar, yeni fikirlər həmişə həvəsləndirilir. Amma şərq cəmiyyətlərində bu belə istək az qala demirəm, tamamilə top tüfənglə qarşılanır və təsadüfi deyil ki, Sabirin müəllimi, böyük şairimi, Seyid Əzim Şirvaninin faciə və aqibəti və Sabirin də Şamaxıdakı yaşadığı o məşəqqətlər bütün onu sübut edir ki, Azərbaycanda da olsun və başqa şərq cəmiyyətlərində olsun. Və əlbəttə ki, Avropanın o yeni dövrdən əvvəlki Avropada da həmişə yeni fikirlər top tüfənglə qarşılanıb. Amma buna baxmayaraq, bəşəriyyət daim inkişaf edib və ona görə də və bəşəriyyətin keçdiyi inkişaf yolu da əslində bu yeni ideyalarla köhnə ideyaların toqquşmasıdır. Və o cəmiyyət də ideal cəmiyyətdir ki, o cəmiyyətdə yeni ideyaların realizasiyası üçün, yeni ideyaların həyata keçməsi üçün mümbit bir şərait var.